Qənimət bəy, tamamilə haqlısınız. Əlbəttə ki, Qarabağın bir hissəsi, böyük bir hissəsi, xüsusilə də Şuşanın azad olunması hər bir Azərbaycanlı üçün fəxirdir, qürur mənbəyidir, hamımızı sevindirir. Mən Şuşaya, azad olunmuş torpaqlara gedən hər bir soydaşımızın sevinç yaşamasını başa düşürəm. Yəqin ki, bizim də nə zamansa qismət olub ayağımız dəyəndə o sevinci yaşayacağıq. Amma həmin Qarabağa səfərlər, Qarabağdakı keçirilən o şov xarakterli tədbirlər ölkə əhalisinin gündəmindən öz problemlərini çıxarmağa yönəlməməlidir. Hökumətin törətdiyi haqsızlığı, ədalətsizliyi unutturmaq üçün istifadə olunmamalıdır. İlham Əliyevin öz təbliğatı üçün nə vaxta qədər bu azad olunmuş torpaqlardan istifadə edəcək bu? O torpaqları azad eləyənlər bəllidir. Hərb tarixinə öz imzasını qoymuş, tapança ilə, süngü ilə, bıçaqla Şuşanı azad etmiş və bu savaşda yüzlərlə şəhid vermiş Azərbaycanlı oğullar bilinir. Onların hamısının adı əbədiləşdirilməsə də, amma biz bütövlükdə Şuşa fatihləri ilə fəxr edirik. Əlbəttə ki, xüsusi təyinatlar başda olmaqla, onlar başımızı uca eləyiblər. Amma baxın, bütün su istifadələrin hamısı bir nəfər və bir ailə üçündür. O keçirilən şov xarakterli tədbirlərdə həmin igidlər xatırlanmır. Xatırlansa nə olacaq ki? Əgər sən o igidə cəmi 80 manat müavinət verirsənsə və o 80 manatı da 14 ay get-gələ salıb vermirsənsə ki, büdcədə çox pul qalsın, sonra da onu oğurlayıb ofşorlara daşısınlar. Baxın, bu günlərdə hesablama palatası, Azərbaycan hakimiyyətinin özünün hesablama palatası etiraf elədi ki, büdcədən 869 milyon manat, 1 milyarda yaxın mənimsəməni rəsmi dövlət qurumu etiraf elədi. Mərkəzi Seçki Komissiyasına qədər, Azala, Fövqəladə Hallar Nazirliyinə qədər nə qədər dövlət orqanlarının adı keçir həmin bu pul silmə əməliyyatında. Rəsmən hesablama palatasının açıqlamasında da pulun sadəcə silinməsindən söhbət gedir. Bəs biz nə deyirdik? Biz demirdikmi ki, zaman-zaman həmin o hərbçidən pul ona görə kəsilir ki, büdcədə profisit qalsın, sonra başına daş salsınlar. Həmin o veteranın müavinəti ona görə verilmir ki, büdcədə yığılıb qalsın, sonra hansısa tikinti, bərpa, tunel tikintisi adı ilə silsinlər, daşsınlar az gözlərin ofşorlarına. Biz bunu zaman-zaman deyirdik, indi artıq hesablama palatası özü də deyir. O qazilərə münasibət, intihar eləyən qazilər bir tərəfdə və Şuşada vaxtaşırı atəşfəşanlıq keçirdib, həmin o qazilərin, o şəhidlərin, o veteranların canı bahasına əldə olunmuş torpaqlardan su istifadə edən hakimiyyət o biri tərəfdə. Baxın, gözümüzün qabağında Ukraynada dəhşətli bir savaş yaşanır. Əvvəl danışmışıq bu vardı, təkrarlamaq istəmirəm. Özündən dəfələrlə güclü olan Rusiya ordusu kimi bir ordunun qarşısında hərbi uğurlar qazanan Ukrayna ordusu var. Onların hansının dilindən eşitmişsiniz ki, biz Ali Baş Komandanın müdrik siyasəti nəticəsində bu işləri görürük? Hansı bir Ukraynalının ağlına gələr ki, əldə elədiyi hərbi qələbələri aparıb Zelenskinin adına bağlasın? Hansı ki, Zelenski bugün elə siyasət aparır ki, dünyanın bütün nüfuzlu parlamentləri onun qarşısında, çıxışları qarşısında ayaq üstə qalxırlar. Amma hansı Ukraynalı bugün elədiyi fədakarlığa görə özünü Zelenskiyə borçlu bilir? Kimdir, varmı bu? Azadlıq bax budur. Azadlığın olmamağı da bizdəki kimidir. Deməli, bir tərəfdə həmin maddi məhrumiyyətlər içində iyildiyən, harayı eşidilməyən Qarabağ qazisi, şəhid ailəsi, veteran, o biri tərəfdə də onların canı, qanı bahasına əldə olunmuş torpaqları əkib becərənlər, siyasi məqsədlə su istifadə edənlər və üstəlik millətə minnət qoyanlar. Qarabağa heç kim köçürülməyib. İl yarımdır torpaqlar azad olub, Qarabağa heç kim köçürülməyib. Görün, ermənilər nə qədər adam qaytarıblar Qarabağa. Amma biz il yarımda ora heç kim köçürməmişik. İndi planlarından belə məlum olur ki, bu ildə belə bir fikirləri yoxdur. Bir neçə kənd bərpa olunacaq, bir neçə kənd, nümunə üçün. Onu da PR üçün eləyirlər. İndi görün o kəndlərin, o dırnaqarası ağıllı kəndlərin açılışından nə qədər PR üçün istifadə edəcəklər.
4200'dən artıq Azərbaycanlı kəndi bədbaxt qara günə qoy, sonra 2 dənə ağıllı kənd yaradıb millətə minnət qoy, aylarla onun təbliğatını apar, millət özünü sənə boşlu bilsin. Olar mı belə bir idarə etmə? Hansı xalq hesablaşar bununla? Mən əminəm ki, imkanı olanda Azərbaycan xalqı da hesablaşmayacaq. Sadəcə bu gün özündə o imkanı görmür. Amma artıq görmək zamanıdır. Biz etiraz eləməliyik bu vəziyyətlə. Biz suallar verməliyik. Həmin o məcburi köçkünlər özü sual verməlidir. Onlar sorğulamalıdırlar hakimiyyəti. Necə olur ki, torpaqların azad edilməsindən 2 il sonra da biz o torpaqlara qayıtmırıq. Amma İlham Əliyev hakimiyyəti artıq orada 50 min hektar torpağı əkib becərdirir. Kimdir o torpaqları əkib becərənlər? Bilmək istəyirəm mən. Bu xalqın adından ən azı bir hissəsini ki təmsil edə bilərəm. Partiyadaşlarımın adından tələb edirəm. Açın elan edin görək o 50 min hektar torpağı kim dəkən? Kim faydasını görəcək o azad olunmuş, o mənim əskərimin, hərbçimin qanı bahasına azad olunmuş torpağı kimdir xəlvətcə əkib becərir, milyonlar qazanır. Amma insanlar kənarda saxlanırlar. Heç kim o torpaqlara qayıtmır. Bunların hamısını xalqımız sorğulamalıdır. Xalqımız deməlidir ki, ay nə gözəl, eşq olsun bizim ordumuza. Şuşa azad olub, sevinirik. Amma bəs bu artan neft qiymətlərindən mənə nə zaman pay düşəcək? Axı mən qalib xalqam, axı mən o qələbə üçün hər şey eləmişəm. Ordumun arxasında durmuşam. Evimizdə böyümüş övladlarımızı göndərmişik biz o savaşa. Onun hesabına bu savaş qazanılıb. İndi bəs bu xalqa hanı hörmət? Nəyə görə biz zaman zaman nəinki sıravi xalqımızın nümayəndələrini, həmin Qarabağ qazilərinin özünü, veteranlarını çox hörmətsiz vəziyyətdə görürük? Hansı haqqını tələb edirsə onun üzərinə bağırıb çığırırlar. Səni biz göndərməmişik, getməzdin savaşa deyirlər. Nəyə görə belə bir münasibət bu gündə davam edir bu qalib xalqa qarşı? Şəxsən mənim üçün cavab bəllidir. Çünki biz haqqımızı tələb eləmirik. Çünki biz həmin bu şovlarla başımızın qatılmasına etiraz eləmirik. Biz də düşürük o şovların təsiri altına. Hamılıqla düşürük o şovların təsiri altına. Bəli, sabaha yeməyi yoxdur adamın. Aylarla belə yaşayır, amma oradan bir Qarabağla bağlı bir mahnı gəlir. Vəssalam, unutdurdular artıq adamın aclığını. Deməli, bir həftə artıq yemək yeməməkdə olar. Qarabağ bizim də axı, Şuşa bizim də axı. Baxmayaraq ki, hələ hamısı azad olunmuyub. Hələ də orada meydan sulayanlar var. Hələ də bizim övladlarımızı şəhid eləmiş silahlı qüvvələr oturublar bizim torpaqlarımızda. Amma buna baxmayaraq, təbliğat öz işini görür. Bəli, mən də qəbul edirəm ki, hələ də o resurs bitməyib. Soruşursunuz ki, nə vaxta qədər həmin bu Şuşadan, başqa azad olunmuş torpaqlardan acı azərbaycanlılara ağrı kəsici kimi istifadə olunacaq? Onun cavabı bizim xalqımızdadır. O vaxta qədər ki, biz qəbul eləyəcəyik onu ağrı kəsici kimi. O vaxta qədər ki, bu ucuz təbliğat təsir göstərir bizə. O vaxta qədər ki, həmin bu ucuz təbliğata biz diqqət yetiririk və əks təsir görmür hökumət. Hökumət əks təsir görəndə, hökumət görəndə ki, artıq bu ucuz təbliğat insanların ürəyini bulandırır. İnsanlarda əks reaksiya doğurur. İnsanlar haqqını daha uca səslə, daha çoxluqla tələb edirlər. Onda həmin bax bu ucuz su istifadələrində qarşısı alınacaq.